Salih var, o da. Abbasov Abbas. Sosyal Efendi'nin müdürüydü. O da. Vallahi ki buranı sümürü yamacına koyuldu. Kanalımıza müraciət edən Şamaxı rayon sakini Heydər Osmanov bildirir ki, o ünvanlı sosial yardım aldığını və yaxın vaxtlarda onun sosial yardımının kəsildiyini deyir. Onu da bildirir ki, sosial yardımda işləyən Abbasov Abbas və Salih adlı şəxsin idarəni yaman günə saldığını, dünənə qədər sosial yardım düşdüyünü, bugün isə nə səbəbə düşmədiyini vətəndaş deyəndə isə ona idarədən kiminsə hörmət etdiyi üçün verildiyini dediklərini deyir şikayətçi. Daha ətraflı şikayətçinin özündən eşidək. Şamaxı şəhərinin Osmanov edir. Kiram ol. Kanalımın səbəbi razıyətən budur. Şamaxı şəhərinin şikayətən budur, kardeş. Sosyal dəfə fondur. Mən bir gün günü de sosyal yardım alardım. Ayın birindən deyandırılır. Bir gün gedim, razıyətən deyir ki, təzir deyir ki, sən deyir. Yoldaşın adına 57 çox torpaq var Quba şəhərində. Onun əlaqədə sənə düşmür. Buna sual verin, nə də yoxdur ki, mən dün İsrənədən, ayın bir nəzən alırdım. Onu da mənə doğru qayda deyir ki, səhədə onda kim rəsədir hürmət edib. O cüyəlib, onda cüyəlib. Mən də qayda buna sual verin, deyirəm ki, yaxşı, deyirsən ki, dövlət qoyan qanun budur. Dövlət qoyan qanun budursa, dövlətin qanununda varsa ki, maşını olan, villası olan, hər bir şəraiti olan, alır. Bu məyər gələndə nə tər olunmuş? Onda belə çıxır, bir yetim yesirə yoxdur da bu. Yetim yesir onda belə deyir də, müharibəyə gedəndə, qabağa düşəndə yada düşür, beləncə pul veriləndə yoxdur. Ha? Bu vətən belə deyir də, bu dövlət, belə deyir, vətən torpaq yetim yesirindir, dava vırışılı olanda, belə deyir də, müharibə olanda. Ancaq ki, yem yer olanda, belə deyir, pulun yeməyə gələndə məmurumdur. Cənab prezident, cənab mərbaxan, sizin ağırıcı xaişim var. Bu Şamaxı şəhərində, bu sosial müdafiə fonduna xaiş edirəm. Bunları bir nəzarət edəsiniz, xaişinə mağdur edəsiniz. Bura başlı başlanıqdır. Salih var, odur. Abbasov Abbas. Sosyal Efendi'nin direktörüdür, müdürüdür. Odur. Vallahi ki, buranı sümürüb yaman günə qoyulur. Mənim imkanım yoxdur. Evladım xəstə, özüm xəstə. Allah razı olsun sizə. Mehriban xanım, çox sağ olun. Siz orada müraciət eləmişdim. O əsasında evladımın mühazirəsində, əməliyyatında köməkliyiniz olun. Allah razı olsun. Özüm asma buranın xəstəsiyim. Ayda 236 manat, inan Allah'a ki, ben pul alınan, 236 manatını ona sual vermek lazımdır ki, dolanırsan, onun 236 manat, onun bir avedit. Gezip oturup bir restoranda 236 manatı giyir. Ne ara, değerimizi kime deyek? Xahiş edin, kanalımız olarak, sizden razı etmeyin. Benim bu derdime bakar, sus. Xahiş edin, evim yok, eşim yok, heç neyim yok. Kalmışam bir oğlum, həkim yolunda, pul satırabilmir, eləyə bilmir, kazanız yerim yok. Özüm de xəstədim. Hara gedik, özümüzü asıb öldürək. Bunlar bizə vallahi ki, erməninə betər olur. Erməni, birinci ermənilərindən sonra ikinci ermənilərinə düşmüşük. Da, belət, da, bunun vəziyyəti. Bu belət, da, o alır, bu alır. Əməli başlı özünü qoyurlar. Da, nə deyəsən bunlar? Da, bunlara deyiləsi söz, inan Allah'a ki, qalın. Xahiş edirəm sizin ağır dərzinizdə köməyə gedirsiniz. Xahiş edirəm, evim, eşkim, heç neyim yok. Allah razı olsun, bir nəfər olan var. Onun evində sığınmış. Verir mənə, kirakını verir mənə, çox sağ olsun. Oturub yaşayıram burada. Mən hara get, dərdimi kimə deyirəm. Deyir, sözlə deyən kimi deyir, hara deyirsən deyirəm, get deyirsən deyirəm. Deyir, məhənd. Deyir, məhənd. Elə bilirsən kimin pulu. Dövrəsə deyir, məhənd. Bu deyir, sizə deyir, variyyat bir sosial yardım. Kasıblıq deyil. O deyirsən, belə çəndə də bağışında bir fəhədim. Atın qabağına qoyublar, ət bular. İtin qabağına qoyublar, ot. Nə tər özləri kimi, nə tər o yüzə də fırlayırlar, bu yüzə də fırlayırlar. Kim pul verirsə onlara verirlər, kətən elinir, bizi kimlər qalıb qurağda baxaq. Xahiş edirlər sizə, ağır dərəcə bu işə baxasınız. O 57 sot Qubada mənim torpaq, əmrək olduğuna görə mədəsəyə düşmür. Bəs bu sağaca nə yaxşı düşürdü? Mədəyə qayda bir səhədə hürmət edilir. Mən kim hürmət edib? Mən dövlətimə güvənmişim. Allah prezidentimizin canını sağ eləsin. Mərhəm hanım, Allah razı olsun sizdən. Çox sağ olun. Biz sizə güvəndik. O bir yolu yoxdur. O yolu sizi təhlilləmiş. Xahiş edirik, bunlara bir əncan qurulası qılılsın. Xahiş edirik ağır dərəcədə. Xahiş edirik. Laf lazım olsun, məktubdur şəklində də müraciət edəcəm inşallah. Allahın köməkli. Ya da bir-birə apar, uşaqlar tökəcəm zirənin qabağını. Bu yolu budur. Apar tökəcəm zirənin qabağını.
Və bu uşaq deyə sabah bir evlat, mən də 3 dənə evlat böyüdürəm. Mən də sevməndə evlatlarım yaxşı yeyilsin, yaxşı geyilsin. Sabah oğlan uşaqdır. Götüb bir naparasın əskarlığa. Hə, nətər olacaq? Onda yada düşəcək. Onda salih, sənin oğlun gedəcək əskarlığa. Aba, sənin oğlun gedəcək əskarlığa. Valla gedməcək. Sən gəl oğlun orada Fransada, Fransada, İtaliyada, İtaliyada, Avropada oxumağa geçir. Mənim oğlum burada xidmətə gedəndə. Eləncə olacaq. Ancaq Allah görür. Bunların gözünü Allahdan heç torpa da doyuzdurmasın. Bunun yolu budur. Mənim şikayətim budur. Xahiş edirəm mənə köməklik edəsiniz. Ağır dərəcə xahiş edirəm. Mənim bu şikayətimə baxırsınız. Ağır dərəcə xahiş edirəm. Bu Şamaxı şəhərində bu sosial müdafiə fonduna xahiş edirəm sizdən ağır dərəcə rəncan qurasınız. Ağır dərəcədə. Üzümü tutub deyirəm Şamaxın başçısını Tahir Məmmədov, Tahir müəllimdən prezidentimizə qarşı hamısına xahiş edirəm. Bunlara bir rəncan qurasınız. Çox sağ olun. Xahiş edirəm sizdən bir xeyirli xəbər gözləyirəm. Xahiş edirəm. Mənim bu 3 evladıma görə. Xahiş edirəm. Xəstə yoldaşım, xəstə evladım var. Xahiş edirəm, buna görə bir rəncan qurasınız. Allah razı olsun. Bir dəqiqdir.